İran yüklərin Avropaya daha sürətli çatdırılmasını təmin etmək niyyətindədir. Bu məqsədlə ölkə maliyyə çətinliklərinə görə ləngitdiyi Rəşd-Astara dəmir yolu xəttinin tikintisini sürətləndirmək istəyir. Layihənin yekunlaşması üçün maliyyə yardımını isə şimal qonşumuz edəcək. Bəs bu xəttin Azərbaycan üçün əhəmiyyəti nələrdir? İran gələn ilin əvvəlindən daha dəqiq desək, yanvar-fevral aylarından Rəşd-Astara dəmir yolu xəttinin tamamlanması üzrə işlərə başlayacaq. Məlumatı İTV Xəbərə İranın Azərbaycandakı səfirliyindən də təsdiqləyiblər. İşlərin icrası üçün Rusiya hökuməti kredit ayırıb. Rusiya, Azərbaycan və İran dəmir yollarını birləşdirəcək layihə şimal-cənub istiqamətində beynəlxalq nəqliyyat dəhlizidir. Tamamlama işinin icrası ilə Azərbaycan Astarası İran Astarasına birləşəcək. Dəhlizin Azərbaycandan keçən hissəsi bütün istiqamətlərdə işlənmişdi. Ölkəmiz buna hazır idi. Həm Astarada terminalın tikilməsi, həm Astarada İrandan gələcək dəmir yol yüklərinin bizim belə deyək, dəmir yol xəttinə yüklənməsi üçün işlər görülmüşdü. Həm Bakı Astara eyni zamanda Rusiya ilə dəmir yol xəttləri Sovet dövründən də işlənilib. Yəni Azərbaycanın dəmir yol parkı da buna hazırdı. Amma İran üzərində müəyyən işlər qalmışdı. Bunlardan da əhəmiyyətli element Rəşd-Astara dəmir yol xətti idi. İran maliyyə çətinliklərinə görə bu layihəni ləngidirdi. Lazım olan maliyyə isə əvvəldə də vurguladığımız kimi Rusiya tərəfindən qarşılanır. Şimal qonşumuz layihənin tamamlanması üçün 500 milyon dolar dəyərində kredit ayırıb. Hal-hazırda mövcud olan mürəkkəb geosiyasi situasiyada Rusiya Şimal-Cənub layihəsini beynəlxalq logistika marşrutlarının inkişafı üçün əsas istiqamət olaraq görür. Bu, idxal və ixrac üçün olduqca önəmlidir. Bu baxımdan Şimal-Cənub xüsusilə Xəzər dənizinin qərb sahilləri boyunca Azərbaycan və İran ərazisindən Fars körfəzinə çıxış, Hind okeanı ilə Rusiya dəmir yollarının əlaqəsi üçün vacib marşrutlardan biridir. Ona görə də müvafiq kreditlərin verilməsinə və bu marşrutun praktiki reallaşdırılması üçün addımlar atılır. Qeyd edək ki, Rəşd-Astara dəmir yolu xətti Şimal-Cənub nəqliyyat dəhlizinin əhəmiyyətli hissəsidir. Layihənin əsas məqsədi Çin, Hindistan ilə birbaşa İrandan da gələn yüklərin dəmir yolu xəttləri vasitəsilə Avropaya daha sürətli çatdırılmasının təmin edilməsidir. Nərmin Kərimli, İlqar Abdullayev, ITV Xəbər.